Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azərbaycan Dövlət İqtisad Universitetinin əməkdaşlarının vəzifə maaşları 10% artırılıb. Baku Vez xəbər verir ki, bu barədə Azərbaycan Dövlət İqtisad Universitetinin Elmi Şurası qərar qəbul edib. Bununla da Azərbaycan Dövlət İqtisad Universitetində artıq orta əmək haqqı 1296 manat, o cümlədən pedagoji heyət üzrə 1485 manat, inzibati və tədris köməkçi heyəti üzrə 1115 manatdır. Proqram rəhbərlərinin əmək haqlarına edilən əlavələr isə 17% artırıldı.